have an opportunity today to speak to Yeni Zelandiyanın baş naziri gözlənilmədən istifa verib. Mehman Aliyev Amerikan səsinə müsahibəsində Azərbaycan mediasının iqtisadi durumundan danışıb. İndi isə daha ətraflı. Dövlət katibi Antony Blinkenin Ermənistan lideri ilə danışmaq imkanı oldu. Ümid edirəm ki, onun yaxın günlərdə Azərbaycan prezidenti İlham Əliyev ilə də danışmaq imkanı olacaq. Bu barədə ABŞ Dövlət Departamentinin mətbuat katibi Ned Price yanvarın 18-də keçirilən ənənəvi brifingdə Turan agentliyinin müxbirinin sualına cavabında bildirib. Have an opportunity today to speak to the leader of Armenia. Ned Price, ABŞ-ın Ermənistan ilə Azərbaycan arasında konstruktiv dialoqun bərpa olunmasını istədiyini bildirib. Ötən ilin sonunda dövlət katibi Blinken'in iştirakı ilə Ermənistan və Azərbaycan arasında görüş keçirildi. Biz bunu New York'da Blair House'da etdik. Təbii ki, biz son vaxtlar Qarabağla bağlı gerilənmə, uğursuzluqlar gördük. Biz konstruktiv dialoqun bərpa olunduğunu görmək istəyirik. Biz əməkdaşlıq etməyə hazırıq. O əlavə edib ki, ABŞ keçmişdə olduğu kimi ATƏT vasitəsilə və ya lazım gəldikdə üç tərəfli qaydada tərəfdaşlarla və beynəlxalq tərəfdaşlar vasitəsilə işləməyə hazırdır. Biz doğru zamanda ən təsirli olanı edəcəyik, o bildirib. Onun sözlərinə görə Qafqaz danışıqları üzrə xüsusi nümayəndə Səfir Filip Riker 30 illik karyerasından sonra Dövlət Departamentindən təqaüdə çıxsa da bu prosesdə iştirak edəcək digər şəxslər var. Dövlət Departamentində bu prosesdə dərindən iştirak edən bir sıra şəxslər var. Onlardan biri də Dövlət Katibi Blinkenin özüdür. Bu, onun şəxsi prioritetidir. Amma Victoria Nuland, Karen Donfrid kimi bizim Avropa və Avrasiya məsələləri üzrə büromuzun bir sıra yüksək vəzifəli məmurları bununla dərindən məşğul olacaqlar. Price bildirib ki, Azərbaycan və Ermənistan arasında görüşlərin hansı səviyyədə keçirilməsinə tərəflər özləri qərar verir. ABŞ Dövlət Katibi Antony Blinken yanvarın 18-də Ermənistan baş naziri Nikol Paşinyanla telefonla danışıb. Dövlət Departamentinin sözcüsü Price'ın yaydığı bəyanatda deyilir ki, katib Blinken Nikol Paşinyanın sülhə sadiqliyini alqışlayıb və tərəflər Azərbaycanla iki tərəfli danışıqların bərpası üçün atılmalı olan addımları müzakirə edib. Yeni Zelandiyanın baş naziri Jacinda Ardern cümə axşamı ölkəyə rəhbərliyini davam etdirmək üçün artıq gücünün qalmadığını, fevralın əvvəlindən gec olmayaraq istefa verəcəyini və yenidən seçilmək istəmədiyini bəyan edib. Ardern göz yaşlarını boğaraq baş nazir olaraq keçdiyi 5 il yarımın çətin olduğunu bildirir və deyib ki, o sadəcə bir insandır və kənara çəkilir. Mən bilirəm ki, bu qərardan sonra əsl səbəbin nə olduğu ilə bağlı çoxlu müzakirələr olacaq. Tapacağınız yeganə maraqlı məqam odur ki, mən insanam və 6 il ərzində bəzi böyük çətinliklərlə özləşdim. Siyasətçilər də insandır. Biz bacardığımız qədər əlimizdən gələni edirik. Sonra vaxt çatır. Mənim üçün də vaxt çatır. Bazar günü Yeni Zelandiyanın hakim Əmək Partiyası yeni lider üçün səs vermə keçirəcək və partiya lideri növbəti ümummili seçkilərə qədər baş nazir olacaq. Ardernin lideri müddəti fevralın 7-sindən gec olmayaraq başa çatacaq və ümummili seçkilər isə oktyabrın 14-də keçiriləcək. Yanvarın 18-də tərtər işi kimi tanınan cinayət işi üzrə zərər çəkənlər Azərbaycan Demokrat Partiyasının qərargahında mətbuat konferansı keçirib. Dövlət tərəfindən bəzən o qatilə tərtər iş adlandırır. Amma mən hər kəsə məlumdur ki, bu tərtər işi deyil, bu tərtər faciəsidir, bu tərtər qətliamdır. Yanvarın 18-də tərtər işi kimi tanınan cinayət işi üzrə zərər çəkənlər və bəraət alanlar Azərbaycan Demokratik Partiyasının qərargahında mətbuat konferansı keçiriblər. Konferansda bu iş üzrə işgəncə nəticəsində öldürüldüyü bildirilən şəxslərin yaxınları övladlarına şəhidli statusunun verilməsini tələb ediblər. İşgəncə ilə öldürüblər. Mən balamı qan istəyirəm. Bunu öldürənlər cəzasını çəksin. Şəhidli istəyirəm. Mən evladıma şəhidli verəcəm. Biz də Azərbaycanlıyıq. Biz də hüquqlarımızı, biz də anayıq, ana hüququmuzu istəyirik. Tələb eləyirəm, mənim oğlum şəhidliyi verilsin, bir də o qatillər həbs olunsun. Tədbirdə ötən ilin dekabrın 6-sında bəraət alanlardan Müşfiq Əhmədli də iştirak edib. O, həmin dövrdə gördüyü işgəncələrdən və qanunsuzluqlardan danışıb. İstintaq qrupuna məlumat vermişəm, mən hər bir şey haqqında, hadisənin geçişat haqqında. İstintaq qrupu bu haqda, yəni araşdırmalar aparır. Yəqin ki, mən əminəm ki, əsas
o işi təşkil edənlər, əsas figurlar istinad qrupunun sayəsində təyin olunub, həbs olunacaqlar. Yəni tələbim, xahişim budur ki, yəni işin icraçıları yox, işi icra etdirənlər həbs olunsun. Validə Əhmədovanın oğlu Elçin Quliyev tərtər işi üzrə işgəncə nəticəsində öldürüldüyü bildirilən hərbiçilərdən biridir. O, bəraət alan digər şəxslərin tədbirə qatılmamasının səbəbini açıqlayıb. Onun sözlərinə görə, bəraət alanlar rayon icra hakimiyyətlərinə, dövlət təhlükəsizliyi xidmətinə dəvət ediliblər və onlara bir yerə toplaşmamaları, həmçinin mediaya danışmamaları barədə xəbərdarlıq edilib. Validə Əhmədova çıxışı zamanı istintaqın gedişatından narazılığını da bildirib. İstintaqın gedişatı heç vaxt razı olmamışıq. Ona görə ki, çox lənk gedir, ona görə narazıyıq. Aparılması alan ifadələrdən və sərəkət tanınmasından narazılığımız yoxdur. Qatillər ortaqda, cinayəti törədənlər ortaq adı ilə, sanı ilə, vəzifəsi ilə, amma heç bir cinayətkar tutulubdur. Tutulmuyuq deyən mərəm, bir oldu 16 nəfər tutulub. Amma onlar xırda. Abdullayev Salihin heç yazatı kimi şəxsən mənim oğlum güya ki, müstəntiq olubdur. Hamısının vəzifəsi qalxır. Meytusiyyətlərin vəzifəsi qalxır. Bu istintaqı nəyinə inana bilərik? 2016-cı ilin aprel ayında baş verən döyüşlərdən sonra Azərbaycanda bir qrup hərbiçi Ermənistanın xeyrinə casusluqda ittiham olunaraq istintaqa cəlb olunub. Hüquq müdafiəçilərinin məlumatlarına görə bu proses zamanı 100-dən çox əsgər və zabit işgəncəyə məruz qalıb, 25 hərbiçi uzun müddətli azadlıqda məhrum etmə cəzasına məhkum edilib, ən azı 9 nəfər işgəncələr nəticəsində həyatını itirib. Sonradan müttəhimlərin bir hissəsinə bəraət verilib, işgəncələrdə təqsirli olanlar isə həbs olunub. Qanunsuz olaraq mühakimə edilənlərə bəraət verilməsi prosesi davam edir. Məhkəmələr ötən ilin oktyabrın 5-də 16 nəfərə, dekabrın 6-sında isə 19 nəfərə bəraət verib. Türkan Bəşir, Amerikanın səsi. Dünyaya baxış proqramını izləyirsiniz. Turan İnformasiya Agentliyinin direktoru Mehman Əliyev Amerikan səsinə müsahibəsində Azərbaycan mediasının iqtisadi durumundan və problemlərindən danışıb. O bildirib ki, Azərbaycanda media kommersiya layihəsi kimi özünü dolandıra bilmir. İqtisadi durum çox pisdir. Yəni, heç bir dəyişiklik biz görmürük. Yəni, keçən il Statistik Komitəsinin yaydığı məlumata görə təxminən 18 milyon manat civarındadır. Bu da təxminən 10 milyon dollar edir. Bütün kütlə informasiya vasitələrinə, onda 90% televiziya kanallarına düşür və qalan artıq online media var, çap media var və s. təxminən 1 milyon civarında dollar və s. düşür. Əlbəttə ki, bu çox azdır. Yəni, çox azdır. Eş nədir? Yəni, nol vəziyyətindədir. Yəni, bizdə ümumdaxil məhsulun payında təxminən reklam bazarının həcmi 0.4%-dir, deyəsən, təxmini bax, əmindədir. Çox azdır və demək var ki, o deməkdir ki, Azərbaycan mediası özü-özünü dolandıra bilmir. Yəni, kommersiya layihələri kimi var, fəaliyyət göstərə bilməz. Mehman müəllim, bəs medianın biznes subyekti kimi inkişafına mane olan əsas amillər nədir? Amillər, hakimiyyət istəmir müstəqil media olsun və müstəqil medianın iqtisadi dayaqları 98-ci ildən başlayaraq dağılmağa başlayıb. Və çox uğurlu bir siyasət aparıb var. Demək var ki, medialar bir gün bir kommersiya layihələri kimi öz-özlərini dolandıra bilmir. Və hakimiyyətdən asılıdır. Bu da iki istiqamətdir orada. Deməli, qara kassadan pul var, ayır, qara pul var. Bir də ki, deməli, media agentliyi tərəfindən verilən vəsaitlər. O çox cüzidir, yəni formaldır, görüntüdür. Əsas qara kassadan ayırvan vəsaitlərdir. Orada 50 milyon məncədən yaxın vəsait edir, 50 milyon var ildə. Bugün dünyaya baxışda sizə çatdıracaqlarımız bu qədər. Amerikan Səsinin proqramlarını amerikansesi.org web saytımızdan izləməyi unutmayın. Ən son məlumatları bizim Instagram hesabımızdan da əldə edə bilərsiniz. Amerikanın Səsi azad mətbuata çıxışı məhdud olan insanlara informasiya çatdırmaq üçün bütün sosial media vasitələrindən aktiv şəkildə istifadə edir. Instagramda bizi Amerikan Səsi yazıb izləyə bilərsiniz. Bundan əlavə, Amerikan Səsinin Telegram kanalında da bizi izləməyi unutmayın. Gündəlik xəbərlər və məlumatlar digər sosial media vasitələri ilə yanaşı Telegram kanalımızda da yayımlanmaqdadır. Telegramda VOA Azərbaycan axtararaq kanalımıza abunə olmağı unutmayın. Amerikan Səsinin efirindən mən Fərid Ordiyev sizlərlə sağollaşıram. Hələlik.